Biz böyüklərimizdən öyrənmişik ki, dini bayram və mərasimlərdə ehsan paylaq və həmin günün xatirələrində yaşaraq Amma sizcə hansı gündə bu işin savabı daha çoxdur? Oylə bir bayramdır ki, ona daha az diqqət olunur. Amma ən çox elə həmin bayramda ehsan və nəzir vermək təkid olunur. Əli Beytəleyhəssalam bu bayramda başqa bayramlara nisbətən daha çox insana yemək eysan edir, hədiyyələr verir və onlara da bu işi görməyi tövsiyə edirlər. İmam Sadiqəleyhəssalam buyurmuşdur: "Qadir Xum günü bir möminə yemək, yəni ehsan verməyin savabı Allah hərəmində 1 milyon peyğəmbər və siddiqə, 1 milyon şəhid və 1 milyon saleb bəndə" nəzil verməyin savabı qədərdir. Biz də Əhləbeytə salamın adətinə və öz imkanlarımıza uyğun olaraq bu iç günü bayram keçirib Peyğəmbər sallallahu alayhi və alihi və səlləmin və onun Əhləbeytinin şad edə bilərik. Yaxşı olar ki, təzə paltarlarımızı geyinəy və bir-birimizin görüşünə gedək. Məhəlləmizdə eysan dayanacaqları düzəldib eysan paylaşaq. Bir-birimizə xüsusilə də uşaqlar